Xəbər verdiyimiz kimi, Naxçıvan Muxtar Respublikasının Babək rayonunun inzibati ərazi bölgəsində qismən dəyişiklik edilir. Oxun Üqtazın xəbərinə görə, Babək rayonunun Zəhri və Nəhrəm kəndlərinə qəsəbə statusu verilməsi təklif edilir. Həmçinin rayonun Babək qəsəbəsinə şəhər statusunun verilməsi gözlənilir. Ölkədə və dünyada baş verən ən son xəbərlərdən xəbərdar olmaq üçün kanalımıza abunə olun, bu videonu bəyənin və şərh yazın.